Salam hörmətli izləyicilərimiz. Hər birinizi İnspire Up layihəsinin növbəti görüşündə xoş gördük. Biz bu günləri növbəti qonağımız bizim Səfiyyə xanım olacaqdır. Səfiyyə xanım Türkiyədə yerləşən Atatürk Universitetinin biznes idarə edilməsi ixtisası üzrə ikinci kurs tələbəsidir. Bugün biz Səfiyyə xanıma onun kazandığı uğurlar, ixtisası istiqamətində suallar verib, sizə də maraqlı olan bölmələrə toxunacağıq. Əgər sizlərin hər birinizin sualları olarsa, görüş artıq sonlanana yaxın suallarınızı bildirərsiniz. Sonda sizin suallarınızı da biz səsləndirərik. Xoş gördük Səfiyyə xanım. İlk öncə təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz və bugün bizimləsiniz. Çox sağ olun Günay xanım. Əsas mən təşəkkür edirəm ki, belə maraqlı sessiyalar təşkil edirsiniz gənc xanımlar üçün və həqiqətən də faydalı olduğuna inanıram. Çox sağ olun. Çox sağ olun Səfiyyə xanım. Gəlin başlayaq özünüz haqqında qısa bir məlumat ilə. Mən Səfiyyə Babazadə, hal-hazırda 18 yaşım var və YouChom platformasında layihə menecer olaraq çalışıram. Bununla yanaşı, Günel xanımın da qeyd etdiyi kimi, Atatürk Universitetində, hansı ki Türkiyədə yerləşir, qiyabi şəkildə təhsil alıram. Və bu niyə qiyabi və sər bu deyə bu kimi mövzulara düşünürəm ki, növbəti suallarda daha ətraflı danışacaq. Çox sağ olun. Gəlin danışaq ki, niyə məhz bu ixtisası seçdiniz? Sizə ilham verən nə oldu bu ixtisası seçməkdə? Əslində kiçiklikdən, məsələn, çox xoşlayırdım ki, həm bu sahə üzrə məlumatlı olum, həm də digər sahə üzrə. Biznes idarə edilməsi əslində elə bir sahədir ki, burada həm marketing var, maliyyə var, hüquq var. Düzü, çox belə deyək, mentorlar tövsiyə edir ki, həmişə yəni, bir ixtisas üzrə püxtələşək, lorlinə desək. Hansı ki, məsələn, marketing, marketing menedjeri, maliyyə, hüquqşünas. Ancaq mən qərara gəldim ki, hamısı barədə məlumatlı olum. Və gələcəkdə özüm məsələn hansısa sahibkarlıq fəaliyyəti ilə də məşğul olanda bu ixtisasdan əldə etdiyim məsələn bacarıqları ya da bilikləri tətbiq edə bilim. Əslində biznesin idarə edilməsi ixtisasını seçməyimdəki əsas məqsəd elə bundan ibarət idi ki, tam bir necə deyim, ixtisasla tam fokuslanmayayım, müxtəlif sahələrdə bilikləri əldə edeyim. Amma yenə də tövsiyə edirəm ki, bir sahə üzrə fokuslanaq, bəli. Bəzən olur ki, biz hər hansı bir sahəyə marağımız müəyyən bir insan rol modellə əlaqəsi olur. Ya evdə valideynlərimizdən biri o sahədə olur və yaxud da ki, hər hansı bir uğurlu bir insan bizi həvəsləndirir o sahəni seçməkdə. Məsəl üçün, sizdə də biznesi seçmişsiniz, onun müxtəlif sahələri maraqlıdır. Amma niyə məsəl üçün biznes rol modeli olubmu siz üçün? Okay. Düzü, mən biznesin idarə edilməsi ixtisası üzrə təhsil alsam da daha çox, artıq 3 ildən çoxdur ki, belə də kariyera həyatı ilə kariyera həyatım var. Əsasən layihələrin idarə edilməsi belə deyək, sahəsi üzrə çalışmışam bugünə qədər və həqiqətən də inanıram ki, bir çoxlarımızın kiçiklikdən ilham mənbəyi kimlərsə olub. Məsələn, məndə də İndi fikirləşəndə qeyd edə bilərəm ki, atam olub. Çünki kiçik yaşlarında, xüsusilə də səhv eləmirəmsə, 9-10 yaşlarında idi ki, görürdüm ki, atam axşam oturub kompüter qarşısında hansısa fəaliyyətlə məşğuldur. Mən də fikirləşirdim ki, yəqin işlə məşğuldur. Bir gün yaxınlaşıb soruşanda ki, nə edirsən? O da dedi ki, layihə yazıram. Buradan artıq məndə maraq yarandı ki, layihələrin yazılması və s. Ancaq düz o ərəfələrdə tam da biznes fokuslu olmasam da, amma daha doğrusu yaş artdıqca və bir növ könüllülük, digər təcrübə proqramlarında iştirak etdikcə bu sahəyə qarşı marağım da artdı. Maraqlıdır. Bildiyimiz qədərilə həm də musiqi təhsiliniz olmuşdu. İstəyərdik ki, biraz o haqda danışarsınız. Çünki bəzən bizim qonaqlarımızın əksəriyyətində musiqi təhsili də olur və musiqi təhsili və belə deyək, kariyeri seçimi, ümumiyyətcə sizin inkişafınızda musiqinin necə təsiri olubdur? Bundan danışardım. Mənim 8 illik musiqi təhsilim olub, hansı ki, əsasən fortepiano ixtisası üzrə idi. Çox güman ki, hamımız fikirləşərdik ki, 8 il musiqi təhsil alıb, yəni ki, fortepiano ifa edəcək, müxtəlif müsabiqələrdə iştirak edəcək, konsertlərdə iştirak edəcək. Bu, əslində, həmin ərəfələrdə olurdu. Yəni, bu proseslər icra edilirdi. Lakin, hər bir insanda məncə elə bir dövr gəlir ki, artıq
8 il əslində çox uzun bir müddətdir. Və bir növ həm risk götürmək istəyir həmin insan, həm də ki, nəsə yeniliklər etmək istəyir. Və məndə də həmin ərəfədə əslində mənim musiqi təhsilimə təsir edəcək bəlik, bir nüans oldu və mən qərara gəldim ki, musiqi təhsilimi dayandıram. Düzü açıq olsaq, bu vaxta qədər, daha doğrusu 8 ilin musiqi təhsilində həmişə qiymətlərim 5 olub və musiqi ədəbiyyatı müəlliməm, hansı ki, mən 7 ilin musiqi məktəbini bitirmişdim, 11 iliyə keçmişdim ki, mən musiqi təhsilimi davam etdirim, daha sonra konservatoriyaya daxil olum. Lakin yeni keçdiyim musiqi məktəbində olan müəlliməm həyatımda ilk dəfə idi ki, 2 yazmışdı mənə. Bu mənə çox təsir göstərmişdi. Əslində, təkcə mənə yox. Biz sinifdə 8 nəfər idi, təxminən 6 nəfərə 2 yazmışdı. Bu, əslində, müəllimənin öz şəxsi siyasətindən irəli gəlirdi. Çünki biz inanırdıq ki, əslində, dərsə düzgün cavablamışıq. Ancaq elə yazıldı və bu da mənə mənəvi olaraq həm bir növ desək, travma etdi və mən qərara gəldim ki, dayandırıram. Bu, deyirlər ki, hər şərdə bir xeyir var. Əslində, bu o faktorlardan biriydi. Yəni, məsələn, o müəllimə mənə ki, yazmasaydı, bəlkə də mən hal-hazırda layihələrin idarə edilməsi ixtisası üzrə fəaliyyət göstərməyəcəkdim. Yəni, bu kimi nüanslar var. Bəs düşünmüsünüzmü? Yəni, hər hansı bu cür yəni, bir motivasiyadan salma yəni təsir edib və siz həyat kariyeranızı dəyişmiş olmuşsunuz. Hər hansı bir addımda yəni məyusluq keçirdiyiniz olubmu və yaxud da bundan sonrakı biznes istiqamətində addımlayırsınız. Hər hansı bir motivasiyadan salan bir addım olsa, yenə də bir başqa bir sahəyə keçid edərsinizmi? Düşünmürəm əslində, çünki biznes bir növ hal-hazırda fəaliyyət göstərdiyimdə elə bir sahədir ki, onsuz burada demək olar ki, bir gündən bir ya da ki, neçə həftədən birsə, yəni motivasiya düşəcək proseslər çox olur. Amma ki, biz artıq, məsələn, öz qarşımıza hədəflər qoyduq da ki, mən buna çatmalıyam, artıq biz bir növ loru dildə desək, dözürük. Dözməklə yanaşır. Həmçinin də qərara gəlir ki, yoxdur, yəni mən bunu etməliyəm, bunu bacarmalıyam, ona görə bu şəkildə gedir. Ancaq mən onsuz həyatım boyu, belə deyək, bir musiqi təhsili olub, bir də ki, bu kariyera həyatı. Yəni, kariyera həyatı onsuz məncə hər birimizə tam deyib məhdudlaşdırmaq da istəmirəm. Amma ki, bir çoxlarımızda olmalıdır. Çünki bir müddət gələcəkdə bizim buna ehtiyacımız olacaq, amma ki, mən inanıram. Hansı ki, bizə həmin ərəfədə ehtiyac olacaq, amma ki, biz onu əvvəlki yaşlarımızda etməmişik. Yəni, bu kimi məsələlərdə, məsələn, indiki vəziyyətdə düşdürəm, ona görə addımlar atıram. Amma musiqi təhsilimdəki düz qeyd etdiniz ki, motivasiyadan salmaq olmuşdu. Çünki, məsələn, mənim musiqi təhsilimi dayandırdıqdan sonra ən çətinliyi çəkdiyim ondan ibarət olub ki, artıq mən konsertlərdə iştirak etmirəm. Bu, həqiqətən də mənim çox çətinlik çəkdiyim bir dövr olmuşdu. Çünki təsəvvür edək ki, bir konsert olurdu, hansı ki, mən 4 əsər çalırdım. Çox adam bir əsər çalır, amma mən 4 əsər çalırdım və artıq bir müddətdən sonra dinləyici kimi getdikdə bu bir növ təsir göstərirdi. Düşünürsünüzmü bu sizin bildiyim qədərinə həm də Respublika üzrə 3 dəfə layihət adına layiq görülmüşsünüz. Bütün bu layihət adına görülməyiniz, aktivliyiniz musiqi sahəsində də düşünürsünüzmü indiki halda sizin bu layihə meneceri olub, layihələrdə aktiv iştirak etməyinizə hər hansı bir təsiri olubdu? Yəni, məsəl üçün düşünmüşsünüzmü musiqi təhsili olmasaydı yenə də bu dərəcədə aktiv bir Səfiyyə xanım olardı mı? Düşünürəm ki, olardı. Çünki düzü bu kariyer həyatında elə ki, bir növ, məsələn, fərqləndirici xüsusiyyətləri ola bilər. Hansısa tədbirdə, məsələn, hansısa mahnını oxumaq və ya fortepiano ifa etmək. Bu halda, məsələn, digər iştirakçılardan fərqlənə bilərik. Ancaq düşünmürəm ki, mənim bu vaxta qədər laureat olmağım mənim kariyerama hansısa bir təsiri göstərir. Ailəniz bəs necə, Səfiyyə xanım? Sizin musiqi yoxsa biznes hansını daha çox istəyirdilər, dəstəkləyirdilər? Düzü, ailəm, xüsusilə də anam və atam həmişə məni dəstəkləyir. Ancaq bir müddət olub ki, mən musiqi təhsilimi dayandırdıqda xüsusilə. Hansı ki, yəni, ətrafdan da
feedbacklər gəlirdi ki, sən niyə dayandırdın və s. Yəni, nə üzrə davam edəcəksən? Ancaq mən onlara bir müddətdən sonra sübut etdim ki, yəni, mən artıq bu istiqamət üzrə gedirəm. Məsələn, həmin ərəfələrdə də məsələn, atam mənə deyirdi ki, həm musiqi, məndə bir növ ola bilər ki, fikirlər tez-tez dəyişirsən. Yəni, düzü atam elə fikirləşirdi. Amma ki, mən bir növ artıq bunun dadına baxmışam ki, musiqi budur, mən burada özümü görürəm və yaxsa görmürəm. Amma sonradan musiqi təhsilimi dayandırdıqdan sonra kariyera həyatından başlayanda da atam həmişə məni dəstəkləyib. Hətta Facebookda da görə bilərsiniz həmin postları. Səfiyyə xanım, hal-hazırda YouChamp platformasında layihə menedjeri və sosial aktiv gəncsiniz. Bu layihə haqqında, platforma haqqında məlumat verərdiniz. Bildiyim qədərilə bu sizin öz platformanızda deyəsən, startup yarışmasında iştirak edəndir. Əlbəttə, startup yarışmasında iştirak etmişdim. Çox sağ olun suala görə. YouChamp platforması əslində gənclərlə şirkətlərə əlaqələndirən bir sosial şəbəkədir. Aydındır ki, məsələn, gənclər layihələri tapmaqda, iş tapmaqda bir qədər çətinlik çəkirlər. Biz YouChamp platforması olaraq gənclərə dəstək göstəririk ki, məsələn, platformadan qeydiyyatdan keçsinlər və həm lokal, həm də ki, beynəlxalq layihələrdə iştirak etsinlər və bir növ platforma üzərində virtual CV-lərini yaratsınlar. Bu halda da şirkətlər və təşkilatlar gənclərin aktivliklərini görəcək, hansı layihələrdə iştirak etdiklərinə baxa biləcəklər və orada biz artıq bu sistemi də təkmilləşdiririk ki, təşkilatlar sistemdə daxil edə biləcək ki, məsələn, Səfiyyənin hansı bacarıqları var. Bu da artıq onun virtual CV-sində görsənəcək və məsələn, biz istəyirik ki, gənclər artıq iş görüşməsinə gedəndə bir növ YouChamp profilini təqdim etsin və orada hər bir məlumat qeyd olunacaq ki, mənim bu bacarıqlarım var, mən bu təşkilatda fəaliyyət göstərmişəm və ya bu layihələrdə iştirak etmişəm. Bu hal-hazırda Azərbaycanda tətbiq olunmağa başlayıb, yəni ölkə üçün yoxsa xaric üçün də nəzərdə tutulur? Deməli, bizim hal-hazırda adımız YouChamp-da, ancaq biz öncədən Spatrix olaraq fəaliyyət göstərmişik. Bəli, bu qlobal bir platformadır. Həm Azərbaycanlılar, həm də ki, digər xarici ölkələrdən insanlar platformadan qeydiyyatdan keçə bilərlər. Ancaq yenə də qeyd etdim ki, YouChamp platforması hal-hazırda, belə deyək, developerlər tərəfindən işlənilir və ən qısa zamanda artıq bazara buraxılacaq və artıq gənclər rahatlıqla istifadə edə biləcəklər. Çox gözəl, çünki həqiqətən də xaricdə bu şəkildə platformalar biraz çoxdur, hansı ki, alternativ Azərbaycanda yoxdur və gənclərin hamısının belə bir problemi yaranır. CV, hər dəfə CV düzəltməlidirlər, atmalıdırlar. Bu çox onların işini rahatlamış olar əslində. Kariyeranızda 16 yaşından başlamışsınız, bayaqdan danışırıq, bu qədər işlər görmüşsünüz. Bunun hər hansı bir müsbət və mənfi cəhətlərindən danışmaq istərdik. Çünki bizi burada izləyənlər, sonra da izləyə olacaq məktəblilər var. Onlara həmişə maraqlı olur. Yəni, məktəb dərsləri ilə bir yerdə hər hansı bir işlərin görülməsinin çətinliyi və mənfi tərəfləri. Peki. Əslində, musiqi təhsilimi dayandırmaq mənim həyatımda götürdüyüm ilk risk. Belə deyək. Ümumiyyətlə, hesablasaq 3 risk var. Onlar barədə də danışacağım. Deməli, çətinliklərdən danışsaq, məsələn, mənim götürdüyüm risk musiqi təhsilimi dayandırmaq, məktəb vaxtında kariyer həyatına başlamaq və ilk iş yerim olan, indi qeyd edəcəm, IB Club-dan çıxmağım olub. Ümumiyyətlə, çətinliklərdən danışsaq, məsələn, ola bilər ki, vaxt məhdudiyyətləri və ya harasa, məsələn, məndə ümumiyyətlə çox olub ki, burada götürək, hansısa təşkilatda olmuşam, amma ki, məsələn, digər təşkilatda da könüllüyəm, nəsə olub ki, yəni mən ora getməli olmuşam və s. Amma ki, mən çox vaxt tövsiyə edirəm ki, eyni vaxtda 2 və ya 3-dən çox yerdə könüllü olmaq və ya təşkilatda çalışmaq düzü həm bizə təsir göstərir mənfi cəhətdən, həm də ki, bir növ biz olsaq belə onu sosial şəbəkələrdə biraz qabartmaq bir növ pis görsənir. Çünki digər insanlar fikirləşir ki, məsələn, kimsə də Kərim bu təşkilatda bugün şəkil paylaşdı, sabahsı gün digər təşkilatda bu bir növ artıq həm HR-da pis təəssürat yaradır, həm də ki, digər insanlarda. Müsbət tərəflərindən danışsaq, əlbəttə ki, kiçik yaşlardan kariyeraya başlamaq digər həm yaşlılardan fərqləndirir və biz artıq erkən yaşlardan bacarıq və bilikləri əldə eləməyə başlayırıq həmin sahə üzrə.
Düzü, məni bu könüllülük fəaliyyətinə atan və ya məni bir növ ilhamlandıran, fəaliyyəti ilə tanış olduğum bir dostum olmuşdu. Hansı ki, onu Facebookda görmüşdüm ki, o vaxtda bir paylaşım etmişdi, hansı ki, EOF-la bağlı bir könüllülük proqramı açılmışdı. Mən 15 yaşım var idi, hansı ki, könüllülüklə bağlı o qədər də məlumatım yox idi. Artıq araşdırmağa başladım və gördüm ki, digər könüllülük proqramları da var və elə ona da müraciət elədim. Düzü, həmin ərəfələrdə çalışırdım ki, bir növ aktivliyimi də artırım. Çünki 15 yaşında təxminən biz 10-cu sinifdə idik. Və bir növ nələr seçmək istəyirik ki, həm CV-miz olsun, CV-mizdə normal belə deyək, fəaliyyətlərimiz qeyd edilsin, həm də ki, digər məsələn iş başvurularında da rol oynasın. Bayaq qeyd etdiniz ki, Ivy Club'dan ayrılmağınız və orada müəyyən fəaliyyətiniz olandan sonra artıq event manager kimi fəaliyyət göstərmişsiniz. Orada hansı işləri görmüşdünüz? Event manager kimi hansı belə deyək də fəaliyyətləriniz olub, o haqda məlumat verərdiniz? Okay. Əslində, Ivy Club'da mən fəaliyyət göstərməyim bir növ təsadüfi şəkildə olmuşdu. Hansı ki, sinif yoldaşım var idi. Hazır özü də buradadır. Özü mənə tövsiyə eləmişdi ki, belə bir necə deyim sizə, kurs var. Daha sonra onu araşdırdıq və Gənclər Mərkəziymiş. Və biz, daha doğrusu, mənə tövsiyə edilsə də mən gedib üzv oldum və məlumat əldə elədim. Təqribən aprel ayında üzv oldum və iyul ayında belə bir təcrübə proqramı açılmışdı ki, Newman adlı, hansı ki, event management üzrə, tədbirlərin təşkili üzrə gənclərə bir növ təcrübə proqramını qəbul edirdilər. Və mən də qərara gəldim ki, bu təcrübə proqramına müraciət edim. Bu proqram 6, daha doğrusu 8 aylıq bir proqram idi, səhv eləmirəmsə. Və mən ilk təcrübəm olduğu üçün atamla qeydiyyatdan keçmək istəyirdim. Atamın da mənə belə bir sual olmuşdu ki, sən 8 ay gedəcəksən həqiqətən ora. Mən deyim ki, qeydiyyatdan keçək. Artıq yəni də zaman keçdikcə artıq onun prosesinə baxacağım. Neyse, qeydiyyatdan keçdik, mənə müsbət cavab gəldi və ilk test belə deyək, mərhələsi idi. Mən getdim həmin test mərhələsində və ümumiyyətlə, mən həmişə humanitar fənlərə daha yatımlı olmuşam, nəinki texniki. Orada da məntiqi sualları idi. Mən artıq ümitsiz şəkildə test mərhələsindən çıxmışam, deyirəm ki, yox, mən seçilməyəcəm, mən getdim. Yəni, çox ümitsiz şəkildə danışırdım. Ancaq iki gün keçəndən sonra mənə zəng gəldi ki, bu mərhələdən keçmişəm. Daha sonra üçüncü mərhələ idi, hansı ki, daxili müsahibə idi. Həmin müsahibədən də keçdim. Və son müsahibə mərhələsi var idi, hansı ki, artıq IB Club-ın rəhbəri ilə müsahibə idi. Və həmin ərəfədə də mənimlə həmyaşıd olan bir şagird var idi, həmin xanım idi. Və bizdən sual soruşuldu ki, hər ikimizdən ayrı-ayrı ki, məsələn, səni niyə seçim ki, orada bir var, eyni yaşıdsınız. Ondan da bu sual soruşuldu və necəsə oldu, mən bu proqrama qəbul olundum. Və təxminən 7 ayın sonunda artıq event manager belə deyək, pozisiyasını icra etməyə başladım. Bu 7 ay belə deyək, müddətində biz müxtəlif tədbirlər təşkil elədik, xüsusilə həftə sonları. Məsələn, hal-hazırda biz IB Club hal-hazırda bir növ necə deyim sizə, bir müddət pandemiyadan sonra işləməməyə başlamışdı, lakin yenidən artıq fəaliyyətini bərpa edir. Məsələn, biz bu 7 aylıq müddətdə müxtəlif tədbirlər təşkil edirdik, həm əyləncəli, həm də ki təlim şəklində. Və 7 ay sonunda əvvəldə qeyd etdim ki, event manager olaraq çalışdım və pandemiya gəldiydi, artıq bizdə project manager fəaliyyətini dayandırdıqda həmin prosesləri də icra etmək üçün bir nəfərə ehtiyac var idi və mən project manager olaraq fəaliyyətə başladım. Yəni, proses bu şəkildə baş tutdu. Çox gözəl. Gənc könüllülər hərəkatı, daha da layihələrin idarə edilməsi və təşkili üzrə fəaliyyətiniz olubdu. Bu haqda istəyərdik. Yəni, ümumiyyətcə, bu könüllü proqramlarının istəyərdik ki, vurgulayasınız ki, sizə hansı istiqamətdə necə kömək olubdu
ki məktəblilər də bundan bir növ həvəslənsinlər, onlar da aktiv şəkildə iştirak etsinlər. Çünki məktəb vaxtı, yəni artıq məktəb vaxtından öz portfolionu yaratmaq, müəyyən bir bacarıqları əldə etmək çox önəmlidir. Düzün desəm, mən də 15 yaşından bu könüllülük fəaliyyətləri başlayıb və könüllülük fəaliyyətinin gənclər üçün önəmi məncə xüsusilə kiçik yaşlardan çox önəmlidir. Bir növ həm digər həm yaşlılardan da fərqləndirir və bu da həmin insanda motivasiyanı artırır. Bu da bir növ artıq insanda özgüvəni də təkmilləşdirir. Gənclərə tövsiyəm ondan ibarət olar ki, bu könüllülük proqramları ilə bağlı olaraq. Hal-hazırda düzü ölkəmizdə bir çox könüllülük proqramları mövcuddur və əslində mən təqribən maksimum hesablasaq 4-ündə könüllü olmuşam. Bunlar arasında bir nəqədi gənclər evi, dost agentliyi, digərləri daha doğrusu təcrübə proqramlarıdır. Yəni bu əsas ikisi xatırlayıram ki, dost agentliyi və bir nəqədi gənclər evində könüllü olmuşam. Bir də ki, digər beynəlxalq layihələr olur. Məsələn, Formula 1, EOF bu kimi. Bir də Avro 2000. Məsələn, daha çox tövsiyə edirəm ki, burada heç bir təşkilatı reklam etmək məqsədilə demirəm. Sadəcə, məsələn, həqiqətən faydasını gördüyüm dost agentliyi olub. Hansı ki, biz 2 ay müddətində təcrübə könüllü fəaliyyətini bitirdik və fəaliyyəti ilə seçilənlər HR departamentində təcrübəyə qaldılar. Bizim qrupdan da mən həmin departamentə getdim və pandemiya olmasaydı daha çox müddətdə fəaliyyət göstərəcəkdi. Lakin təqribən 2 ay fəaliyyət göstərdim. Həmin ərəfədə də BMT-nin əhali fondunun belə bir layihəsi var idi, fəal yaşlanma adlı. Həmin layihədə də koordinator təyin edildim. Lakin mən artıq pandemiyaya görə digər işlərimi də müəyyənləşdirmişdim. Məsələn, həmin ərəfədə artıq Yüçan platformasında fəaliyyətə başlamışdım deyə. Təəssüf ki, fəaliyyətimi həmin müəssisədə davam etdirə bilmədim. Amma ki, əsasən tövsiyə etdiklərim hansı ki, könüllülük proqramı olaraq bunlardan biri dost agentliyidir. Daha sonra diplomatiya könüllüləri var, hansı ki, beynəlxalq əlaqələr, diplomatiya ixtisaslarında təhsil alanlar bu könüllülük proqramından faydalana bilərlər. Bir də ki, tövsiyə edirəm ki, gənclər daha çox hansı istiqamət üzrə fəaliyyət göstərmək istəyirlərsə, o istiqamət üzrə könüllülük proqramlarına müraciət etsinlər. Çox sağ olun Səfiyyə xanım. IG Bakıda da fəaliyyətiniz olubdur. Buradakı fəaliyyətinizin sizə qazandırdığı belə deyək də uğurlar və yaxud da pluslardan danışmaq istərdik. Okay. IG Bakıya təqribən yay aylarından qoşulmuşam. Hansı ki, 2 aydan sonra artıq belə bir təklif gəldi ki, Erasmus layihəsi həyata keçiriləcək və bir növ həmin layihədə iştirak etməklə bağlı. Hansı ki, bu təklifdə əsasən təşkilatın aktiv üzvlərinə gəlir. Mən qəbul etdim və biz həmin təşkilatdan təkcə mən və digər azərbaycanlı gənclər Polşanın Vrotsov şəhərində həyata keçirilən Erasmus Plus layihəsində iştirak etdik. IG Bakıda əsasən mən layihələrin idarə edilməsi və xarici əlaqələr departamentində fəaliyyət göstərirdim. Və burada biz müxtəlif həm beynəlxalq, həm də ki yerli layihələri həm yazırdıq, həm də ki təşkil etməyə gəncləri də cəlb edirdik ki, həm onlarda komanda quruculuğu, həm layihələrin yazılması, təşkili üzrə bacarıqlar artsın. Həm də ki, biz bir növ lokal IG Bakı olaraq öz fəaliyyətlərimizi beynəlxalq arenaya çatdıra bilək. Maraqlıdır. Burada qeyd olunur ki, Sloveniya Ljubljana şəhərində keçirilmiş startup ekosistemi ilə bağlı tur olubdur. Bu haqda istəyərdik, eşitək sizdə. Bu tur UN və İnovasiyalar Agentliyi tərəfindən icra edilmişdi. Hansı ki, burada təqribən 25-20-yə yaxın Azərbaycan startup ekosisteminin iştirakçıları, belə deyək, gəncləri iştirak etmişdi həmin stadi turda. Və biz Azərbaycanlı gənclər olaraq 14-19 noyabr tarixlərində Sloveniyanın Ljubljana şəhərinə getmişdi. Hansı ki, orada əsasən məqsəd bizim həm startaplar və ya Azərbaycan olaraq necə əməkdaşlıq qura bilməyimiz idi həmin ölkənin startapları ilə. Həm də ki, bir növ həmin bir növ Sloveniyanın ekosistemi ilə tanış olub, oradan ölkəmizə nələr gətirə bilərdik. Bu vaxtda müzakirələr edilmişdi. Bizim üçün bir proqram hazırlanmışdı, hansı ki, bu proqram çərçivəsində müxtəlif robotexnika
belə deyək, müəssisələrinə turlar təşkil olunurdu və ya Lyublyananın özünün şəhərini gəzdirirdilər ki, məsələn, niyə bu müəssisə, bu bina yaradılıb, bu kimi maarifləndirici sessiyalar da olurdu. Lakin daha çox bizi bir növ startupla bağlı olan müəssisələrə apardılar ki, biz artıq həmin diskusiyaları və müzakirələri aparaq və ölkəyə qayıtdıqda da bir növ hesabat verməli idik ki, biz orada nələr öyrəndik, biz bunları necə tətbiq edəcək və proses necə irəliləyəcək. Bir də ki, belə bir tövsiyəm olacaq ki, gələcəkdə bu kimi beynəlxalq və ya yerli tədbirlərdə iştirak edəndə həmişə vizit kartımız olsun. Çünki həmin vizit kart sayəsində qarşımızdakı insandan həm rahatlıqla əlaqəyə keçə bilərik daha sonradan. Həm də ki, biznes görüşlərində rahatlıqla təşkil edə bilərik. Çox maraqlı məqama toxundunuz əslində Səfiyyə xanım. Çünki həqiqətən də mən də bizim məktəblərlə danışanda həmişə deyirəm ki, portfolionuza hazırlayın və hara getdiniz Azərbaycanda bilə olsa. Yəni, əlinizdə bir sənədiniz olsun ki, haradasa iştirak etmək istəyirsinizsə, mütləq təqdim edə biləsiniz. Çünki bu önəmlidir. Yəni, salam sağ ol oldu, çünki tədbir qutardı, evə getdin, hər kəsin öz iş həyatı var və yaddan çıxır müəyyən işlər. Bayaq danışıqda vurguladınız ki, qiyabi təhsil alırsınız. İstəyərdik ki, bu məqama biraz toxunar ki, yəqin ki, bu pandemiya ilə bağlı qiyabi davam edir. Amma bunu sizə hal-hazırda qazandırdığı sürümlərdən danışardım. Okay. Əslində, qiyabi təhsil həmin ərəfələrdə mənim üçün düzgün seçim olmasa da, daha sonra bunun düzgün bir seçim olduğunun qənaətinə gəldim. Çünki qiyabi təhsil olmasaydı, hal-hazırda ki, işimdə də çalışa bilməyəcəkdim və tədbirlərdə, layihələrdə daha çox iştirak edə bilməyəcəkdim. Bu, əslində, qiyabi təhsilin müsbət cəhətidir. Çünki qiyabi təhsil olanda, bəlkə aramızda kimlərsə qiyabi təhsil alır, böyük ihtimalla bilirlər ki, məsələn, sistemdə həmin dərsləri yerləşdirirlər və biz həmin dərsləri nə vaxt istəsək, yəni müəyyən edilmiş bir sınav müddəti və necə deyim, imtihan müddəti var və həmin imtihan müddətinə qədər biz onları oxusaq, uğurla nəticələnə bilər. Hələ ki, uğurla nəticələnir. İnşallah yaxşı olacaq. Bir də ki, yenə də qeyd edim ki, yəni həm təhsil alıb, həm də ki, belə karyera fəaliyyətlə məşğul olmaq istəyiriksə, qiyabi təhsil çox kömək olur. Bəs istənməzdiniz mi, yəni təhsil aldığınız müddətdə başqa bir şəhərdə yaşamaq, daha başqa imkanlardan yararlanmaq, ya işləməkdirsə başqa bir belə deyək də ölkədə hər hansı bir iş təcrübəsi əldə etmək? Əslində bunun üzərində hal-hazırda bir neçə planım var, amma hal-hazırda UCHAMP-ın bir növ inkişafını istəyirəm öz gözlərimlə görüm ki, çünki sıfırdan yaratdığımız bir platformadır və hal-hazırda komandada olduğum üçün bu daha çox məndə ambisiya yaradıb ki, platformanın inkişafını görək və s. Biz hal-hazırda, məsələn, platformamızı qərarlaşdırmışıq ki, digər xarici bir ölkədə inkorporasiyanı quraq və məsələn, məndə də planlar var ki, həmin ölkədə artıq bir növ necə deyim, könüllük proqramına müraciət etmişəm ki, əgər alınsa, həmin ölkədə bir il müddətində, məsələn, həm öz işimlə məşğul olacağım yenə, həm də ki, digər xarici bir ölkədə yaşamaq, bir il müddətində təcrübə qazanmaq imkanını əldə edəcəm. Bu da əslində bəlkə maraqlı ola bilər. Erasmus layihələri var, hansı ki, Avropa İttifaqı tərəfindən maliyyələşir. Bunlar da EVS şəklində var, hansı ki, bunlar qısa müddətli və uzun müddətli könüllük proqramlar olur. Məsələn, mənim hazırda müraciət etdiyim uzun müddətli proqramdır. Ancaq belə bir nüans var ki, 2 aylıq bir könüllük proqramda iştirak ediriksə, uzun müddətli də iştirak edə bilərik. Amma ki, birbaşa uzun müddətlidən qeydiyyatdan keçib uğurla olsa, daha sonradan qısa müddətlidən qeydiyyatdan keçə bilməyəcək. Belə. Çox maraqlıdır. Bunu paylaşdığınız üçün təşəkkür edirik. Maraqlı olanlar yəqin ki, bundan faydalanacaqlar. Bəs Səfiyyə xanım, sizin həyatınızda ümumiyyətcə məqsədiniz nədir? Kariyerinizdə gələcəkdə necə inkişaf etməsini gözləyirsiniz və arzu edirsiniz? Əslində,
Məqsədlər barədə çox danışmaq xoşlamıram, amma ümumi məqsədlərdən danışsaq, daha çox, məsələn, 15-16 yaşlı səhviyyədən sorsaq, böyük demalı deyəcəkdir ki, beynəlxalq layihələrin təşkilatçısı, məsələn, mən ümumiyyətlə həyatım boyu qaçmağı xoşlayıram. Yəni, məsələn, disinlər bu layihəni icra ilə qutardı, o layihəni icra ilə. Yəni, bu kimi prosesləri çox sevirəm. Amma ümumi hədəflərim olsa, mənim bir ideyam var idi, hansı ki, daha çox məktəblərlə bağlı idi. Ancaq həmin ideyanın biznes modelini tapa bilmədiyimə görə hazırda o icra edilə bilmir. Məsələn, istəyərdim ki, bu istiqamət üzrə nələrsə edim ki, həmin məktəblilərə, məsələn, təməl bacarıqlar üzrə düzgün istiqamətlənsin. Yəni, bu kimi proseslər olsun. Amma kariyeram baxımından ən böyük hədəfim, məsələn, xarici bir ölkədə və ya məsələn, Avropa ölkəsində hansısa böyük layihələri icra etmək və bir növ həm ölkəmizə həmin layihələrdən nələrsə qatmaq. Həm də ki, beynəlxalq təcrübəni əldə etmək istəyirəm. Çünki qısa müddətli olsa da beynəlxalq təcrübə əldə etmişəm, amma uzun müddətli şəkildə hələ ki, təəssüf ki. Sizcə nə düşünürsünüz? Yəni, bir neçə ildən sonra kariyeranı dəyişmək fikri Səfiyyə xanımda ola bilərmi? Və yaxud da başqa hansı sahəyə yiyələnmək istərdiniz hal-hazırdakı sahənizlə bərabər, paralel olaraq? Okay. Əslində, fortepiano ixtisasını qurtaran, bitirəndən sonra, dayandırıldıqdan sonra daha doğrusu, bir müddət keçdi, hansı ki, mənim operaya qarşı marağım artdı. Düzü, marağım əvvəlcədən də var idi, lakin daha sonradan daha çox artdı ki, mən opera oxumaq istəyirəm və s. Əslində, bacarıram, amma ki, professional dərəcədə dəstək lazımdır. Bununla bağlı da hazırda araşdırmalar aparıram ki, vokal müəllim tapım və ya onun yanına gedim. Əlbəttə ki, bu işlə bərabər istəyirəm aparım. Yəni, ikinci seçimim olsa ki, kariyer həyatı və ya gənc fəal gənc olmaqla yanaşır. Yəni ki, yenə də musiqi olardı, xüsusilə də opera oxumaq. Bəs hal-hazırdakı, belə deyək də, iş həyatınızda əlinizdə bir şansınız olsaydı, nəyi dəyişmək istərdiniz? Nədən narazısınız hal-hazırdakı? Ümumi iş həyatı, yoxsa mənim iş həyatı? Yox, sizin hal-hazırda biznes istiqamətində işləyirsiniz, hal-hazırdakı işiniz və yaxud da aktivliyinizdə. Sizə görə nə əlavə olunsa, nəyi dəyişsəz, deyərdiniz ki, aha, bu mənim üçün idealdır, mən elə bunu istəyirdim. Okay. Elə bir məqam varmı? Əslində, düzü yoxdur. Sadəcə bir növ, məsələn, iş yoldaşım var, hansı ki, dostumdur. Məsələn, ondan feedbacklər olur ki, mən 3 il, demək olar ki, qeyri-hökumət təşkilatları sahəsində çalışmışam və artıq o sistem mənim beynimdə qalıb və bir növ həmin sistemdən mən biznes sisteminə çevrilməliyəm. Məsələn, bu sistemdə bir qədər çətinlik çəkmiş ola bilərəm. Ancaq digər məsələdə yoxdur, dəyişdirmək istədim. Sadəcə dəyişdirmək istədiyim ingilislər demiş, business-minded person olmaqdır. Bəs kariyer yolunda irəliyərkən heç olubdurmu xanım olduğunuz üçün hər hansı bir çətinliklərlə üzləşmişsiniz və yaxud da az yaşlı xanım olduğunuz üçün hər hansı bir çətinliklərlə üzləşmişsiniz? Qadın olduğum üçün heç vaxt qarşılaşmamışam düzü, inşallah heç qarşılaşmadıq heç birimiz. Amma az yaşlı olduğum üçün çox qarşılaşmışam. Hələ xüsusilə 15-16 yaşlarımda. Mən məşhur bir ictimai birliyim var, hansı ki, onunla təcrübə proqramına getmişdim və 15 yaşım olduğu üçün ilk dəfə qəbul edilmədim. Daha sonra məndə ümumiyyətlə ambisiya yarandı ki, mən orada yenidən gedəcəm. Həmin ərəfədə də digər Azərbaycan Gənclər Fondunda fəaliyyət göstərirdim və yenidən həmin müəssisəyə getdim ki, mən yenidən bu təcrübə proqramına müraciət etmək istəyirəm. Yenidən mənə deyildi ki, yəni həm digər təşkilatda fəaliyyət göstərirəm, Gənclər Fondunda, həm də ki, bu təşkilat. Yəni, deyilə bilər ki, biz məsələn, elə layihələr olur ki, hər ikimiz də təşkilatçı oluruq da. Siz hansı tərəfdən, məsələn, təşkilatçı kimi qatılacaqsınız? Yəni, bu belə bir də keys yaranmışdı. Amma, məsələn, növbəti dəfə artıq yenidən müraciət eləyəndə, bu artıq mənim üçün o qədər də önəmli deyildi ki, mən ora qəbul olacağım. Çünki həmin ərəfələrdə həmin insanlarla şəbəkələşirik. Və artıq həmin insanlar məni tanıyırdı ki, mən bir növ necə fəaliyyət göstərirəm və s. Ancaq yenə də həmin müəssisəyə qəbul olmadım, amma ki, digər yollar açıldı.
Çox maraqlıdır. Bu bəzən bizim məktəblilərin və yaxud da başqa az yaşlı xanımlar var. Hansı ki, yəni mənim özümün də qarşılaşdığı bir problemlər olub ki, az yaşı olanda müəyyən istiqamətlərdə mi deyim, qurumlarda mı deyim, düşünürlər ki, təcrübə o dərəcədə deyilmi, yoxsa hələ yaşı çatmır təcrübəyə kimi qarşılanır. Amma əslində mən düşünürəm ki, hər hansı bir layihə idarə edilməsi və yaxud da ki, düşüncə, ideyanı reallaşdırmaq yaşa baxmır. Yəni, insan var ki, tez inkişaf edir, insan var ki, ona müəyyən illər lazım olur. Bəs Səfiyyə xanım dünyanı yaxşıya doğru dəyişdirmək üçün nə etmək istərdi? İlk olaraq əlbəttə ki, təhsil. Çünki, məsələn, mənim ideyam da elə təhsillə bağlı idi. Aydındır ki, məktəblərdə daha çox əzbərçiliyə üstünlüyü verilir və biz bir növ praktiki təcrübə əldə edə bilmirik ki, biz gələcəkdə, məsələn, mən 9-cu sinifdə olanda hələ də dəqiq bilmirdim hansı ixtisasa yönəlim. Amma IB Club-dakı təcrübə proqramına başladıqdan sonra mən kəşf elədim ki, mən həqiqətən də layihələrin idarə edilməsi bir növ bu sahənin adamıyam. Ancaq yenə də qeyd edim, məncə təhsil, elə belə bir söz də var ki, bir kişi üçün təhsil bir insandır, ancaq bir qadın üçün təhsil təhsilli bir ailədir. Məncə bu həqiqətən də çox mənalı bir sözdür. Mən də məsələn istərdim ki, məktəblərdə, bəlkə indi bu videonu hansısa belə deyək, təhsillə bağlı bir müəssisənin nümayəndələri izləyə bilər. İstərdim ki, məktəblərdə layihə əsaslı dərslər keçirilsin. Məsələn, şagirdlərə deyilsin ki, götürək kvadrat tənlik, məsələn. Bu necəsə layihələşdir. Yəni, onu artıq, məsələn, slaydar şəklində, prezentasiya şəklində hazırlaya bilər ki, məsələn, riyaziyyat dərsi, bu dərs budur. Yəni, belə-belə şəklində qarşıya çıxım, növfəyə çıxım, digər şagirdlər də başa salsa, məncə daha maraqlı olardı. Yəni, hələ ki, bu qədər. Mənim üçün əsas təhsil. Ki, təhsil olsa hər bir şey mümkündür. Çox sağ olun. Əslində, biz AVİS-də bilmirik nə qədər məlumatınız var. Bizim artıq ikinci dəfədir bu məktəbli layihəni eləyirik. Həqiqətən də yayda da keçirdiyimiz məktəblilər üçün virtual konferans məhz məktəblilərə həmin layihə, belə deyək də, layihələşdirmə istiqamətində onları inkişaf elətdirir. Hal-hazırda da dayanıqlı inkişaf məqsədlərinin hər bir kateqoriya üzrə problemləri axtarırlar və layihə kimi hazırlayırlar və təqdim edəcəklər bağlanışda. Biz də yəni təşkilat olaraq görürük ki, həqiqətən də bu bacarıqları inkişaf elətdirmək məktəb vaxtından lazımdır ki, uşaqlar bilsinlər. Çox doğru məqamlardır. Mən sonda istərdim ki, uşaqlardan, yəni izləyicilərdən ümumiyyətcə suallar varsa, onları səsləndirim. Kiminsə hər hansı bir izləyicinin suallar var mı? Aha, Ahu, buyur. Salam, məmə. Salam, salam. Mən öncə soruşmaq istəyərdim ki, məsələn, mənə maraqlı gəlir ki, biz az yaşımızdan kariyerəni necə addımlar ata bilərik ki, dayanıqlı bir kariyerimiz olsun. Mən indi az yaşım vardır. Mən də həyatımda məncə ən önəm verdiyim şey kariyeradır. Yəni, ən çox istədiyim şey odur ki, gələcəkdə yaxşı bir kariyerim olsun. Mən də müəllimə kimi istəyirəm ki, məsələn, az yaşdan belə kariyeri qurum. Onu necə eləyə bilərəm? Məsələn, hansı layihələrlə qoşula bilərəm? Məsələn, ən çox nəyə üstünlük verməliyəm? Neçə yaşınız var? Ahu? Mən 12. 13 olacaq. 13 olacaq. Az qalq. Düzü hal-hazırda təəssüf ki, mən də təəssüf edirəm ki, 12-13 yaşlılar üçün çox da yoxdur. Amma məsələn, Azərbaycan Skaflar Asosiasiyası var, hansı ki, əlaqələndirə bilərəm də. Həmin asosiasiya üçün fərqi yoxdur yaş kateqoriyaları. Məsələn, AHU üçün maraqlı ola bilər bəlkə skafların fəaliyyətləri. Hətta əgər mümkün olsa, AHU ilə əlaqələnə bilərik. Mən də çox istəyərəm. Təşkilatın belə deyək ki, rəhbəri ilə danışa bilərik ki, məsələn, 13 yaşı var, necə töhfələr verə bilər və s. Bu istiqamətdə danışa bilərik. Amma skaflardan başqa düşünmürəm. Yəni, ən azı mənim hal-hazırda məlumatım yoxdur bəlkə də ki, 12-13 yaşlı
15 yaşından aşağı ümumiyyətlə çox çətindir tapmaq. Mən sizinlə necə əlaqə saxlaya bilərəm? Mənə kim eləyərdiniz başlamağa? Aha, mən sonra təqdim edərəm. E-mail təqdim edərəm. O cürə. Və yaxud da biz Səfiyyə xanımla danışıb həmin skautlar cəmiyyətindən bəlkə kimisə onlayn dəvət edə bilərik. Sizlərə məlumat xarakterli bir tədbir olsun. Bəli. Məsələlə çatda Nigar qeyd edib ki, skaut olub. Maralı təcrübəli. Bir də ki, Aytan direct mesaj olaraq göndərib. Qeyd edir ki, mən 7-də oxuyuram, musiqiyə həvəsim var, yəni piano üzrə. Məşğələlərə gedirəm və hüquq oxuyub hüquqşünas da olmaq istəyirəm. Mən seçim edə bilmirəm, kömək edə bilərsiniz bu barədə. Okay, bir dənə oxuyum. Okay. Əslində, maraqlı ki, Aytən neçənci sinifdədir musiqidə. Və digəri isə, əgər hüquqşünas olmaq istəyirsə, məncə hüquqşünas olsun. Çünki musiqi elə bir sahədir ki, düzü kiçiklikdən öyrənmək daha yatqındır insan həm barmaqlarına, nə ki, beyninə. Amma ki, hüquqşünaslıq da çox bir illər aparır. Yəni, 4 il olsun, 5 il olsun. Yəni, hüquqşünaslıq daha çətin bir sahə olduğundan, həm öyrənmək qavrama baxımından, həm də ki, mənəvi olaraq özümüzü hazırlama baxımından. Məncə, hüquqşünaslığı həvəsi varsa, hüquqşünas olsun. Amma yəni, bu mənim də verə biləcəyim bir qərar deyil. Çünki onun yaşaya-yaşaya, ya da ki, praktika eləyə-eləyə artıq Aytən bunu özü qərar verməlidir. Amma ki, məsələn, gözünü bağlayanda xəyal ağlına nə gəlirsə, məsələn, musiqiçi gəlirsə, hansı ki, səhnədə fortepiano ifa edir, ya hüquqşünas gəlirsə, hansı məhkəmədə kimisə bir növ türkələr demiş, savunur. Yəni, bunu artıq Aytən bir növ özü kəşf eləyəcək zamanla, məncə. Çünki məndə də olmuşdur. Başqa sualı olan var mı? Zəhra, buyur. Çatda da yaza bilərsiniz əslində. Aha, buyur. Salam, bir dənə Səfiyyə xanıma, Günel xanım. Səfiyyə xanım, siz qeyd elədiniz ki, mən hüquqa da marağım var. Siz düşünərsinizmi yenidən hüquqa yönəlməyə, yoxsa fikrinizlə tam, belə deyək, biznesdə irəliləmək istəyirsiniz, yoxsa hüquqa dönə bilərsinizmi? Şunaslığı mən fikirləşmirdim. Aytan xanım gələrəmişdi, amma ki, məndə musiqi ilə məşğul olmuşam, deyək ki, biznes. Səhv edirəmsə, deyirdiniz ki, yenidən musiqiyə qaydaram, yoxsa yox, elədir, Zəhra? Yox, belə demək istəyirəm. Yəni, hüquqa doğru yönələrsinizmi? Yəni, hüquqşünaslığa doğru yönələrsinizmi? Çünki siz qeyd edirsiniz ki, hüquqa da marağım var, həmçinin humanitar fənləri sevirdim. Ona görə soruşdum bu sualı. Şəxsən, yəni, özümün də hüquqa marağım olduğu üçün sizə buna görə bu sual verdim. Okey. Yo, mən danışanda əslində hüquq məsələsi məncə vurulamamışdım. Sadəcə Aytənin bir növ marağı var idi. Amma hüquqşünaslıq kiçiklikdə ola bilər ki, mənim də marağım olsun. Çünki hüquqşünas olmaq bir növ bizim kiçik yaşlarda elə gəlirdi ki, çox yaxşı səslənir, mən hüquqşünas olacağım. Amma ki, yox, məncə elə biznes üzrə davam edərdim. Çox sağ ol. Buyurun. Burada bir sual var, Səbinə verir. Tək bacarıqları olan biri üçün yaş fərq edir işləməyə və yaxud da könüllü üçün? Okey. Könüllü üçün fərq edir, təəssüf ki, 15 yaş məsələsi var. Yəni, 14-15 yaşlardan tapa bilərsiniz əslində. Ancaq, məncə, sosial şəbəkələrdə görünürlüyü də artırsa, məsələn, Səbinə əgər sosial şəbəkələrdə teklə bağlı hansı postlar paylaşsa, məsələn, marifləndirici və bu texnologiya sahəsi ilə bağlı insanlar onun dostluğunda olsa və həmin insanlar artıq Səbinənin postlarını görəcək və artıq Səbinə də rahatlıqla həmin insana yaza bilər ki, mən bu sahə ilə maraqlanıram. Mən bu şirkətdə, məsələn, təcrübə proqramına başlamaq istəyirəm də. Mən inanıram ki, həmin insan dəstək olacaq. Ancaq ola bilər ki, biraz yaşa görə təəssüf ki, alınmasın. Amma ki, məncə sosial şəbəkələrdə ümumiyyətlə görünürlük mənim üçün önəmlidir. Hazır ki, dövrdə ümumiyyətlə hər kəs üçün önəmlidir. Yenə də tövsiyə edirəm ki, Səbinəyə, məsələn, Facebookda xüsusilə ya da LinkedIn-də
texnologiyaya maraqlıdırsa ya da digər gənclər digər sahəyə maraqlıdırsa həmin sahə üzrə postlar hazırlasınlar. Bu, yəni, öz fikriniz olmaya da bilər. Sadəcə, yəni, araşdırın, yaza bilərsiniz ki, məsələn, bugün bunu öyrəndim. Ya da öz fikirlərinizlə sintez edə bilərsiniz ki, texnologiya, məsələn, hansı ölkədə belə bir yeni texnologiya yaradılıb, məsələn. Yəni, belə məlumatlar paylaşa bilərsiniz. Çox sağ olun. Nigar əlin qaldırıb, Nigar zəhmət olmasa. Aha, Səfiyyə xanım, belə götürək də, siz bir şirkətin və yaxud bir qurumun, təşkilatın proyektlərini layihələşdirmək istəyərdiniz mi? Hansı bir təşkilat olardı o, əgər olsaydı? Okay. Bu, məncə çox bir növ mübahisəli mövzudur. Çünki, belə deyək də, prosta öyrənmək istəyərdim ki, bu sualın məqsədi nədir? Yəni, bildiyimiz kimi Microsoft, Google kimi böyük bir şirkətlərdən onların hər hansısa bir layihəsində iştirak hüququ qazanmaq istəyərdinizmi? Ha, yəni, bu kimi böyük şirkətlər əlbəttə ki, çoxumuz üçün faydalı olardı. Hansı ki, onların həyata keçirdiyi layihələr. Həm iştirakçı olmanın, ki, məsələn, həmin şirkət tərəfindən irəli sürülmüş bir layihənin idarə etməsində, məsələn, iştirak etmək istəyirəm. Amma bu, əlbəttə ki, beynəlxalq bir qurum və beynəlxalq bir şirkət olardı. Amma yerli təşkilatlar və ya lokal, hansı ölkənin lokal təşkilatında düşünmürəm hələ ki, ən azından. Aha, çox sağ olun. Amma ki, məsələn, ola bilər biz hal-hazırda, məsələn, Acı Bakı olaraq müxtəlif layihələr həyata keçiririk. Yəni, bu, digər təşkilat da ola bilərdir. Amma beynəlxalq təcrübəyə baxsaq, təbii ki, yəni, Facebook olsun, Microsoft olsun, LinkedIn olsun. Sonda Səfiyyə xanım öyrənmək istərdik ki, elm sahəsi ilə, biznes sahəsi ilə, ümumiyyətcə, gənc qızlara nə məsləhət edərdi Səfiyyə xanım? Bu, əslində, həmişə bizim qabağımıza çıxacaq olan bir şeydir, yaş məsələsi. Yəni, ona görə demək istəyirəm ki, yaş məsələlərinə heç takılmayaq, yolumuza davam edək. Çünki məndə də olub deyə artıq çox adam fikir verməməyə başlayır. Əsas, öz hədəflərimizi müəyyənləşdirək. Məsələlə, bu yaxınlarda oxudum ki, deyir, hədəflərimizi mütləq şəkildə yazmalıyıq. Bunu əvvəlcədən də bilirdim. Sadəcə belə bir case yaranıb ki, mütləq şəkildə yazmalıyıq, yoxsa həmin hədəflər, məqsədlər bizim gözümüzün qarşısına gəlməyəcək və biz həmin məqsədlərə çatmaqda bir qədər çətinlik çəkəcək. Məsələn, gənclərə tövsiyə edirəm ki, bu biraz qəribə, orasını özüm də gəncəm və tövsiyə etmək biraz düzgün çıxmır, amma ki, yəni istərdim ki, gənclər də, məsələn, öz məqsədlərini yazsınlar və, məsələn, müddət qoya bilərlər ki, məsələn, mən buna iyul ayına qədər nail olacağım. Amma nail olmasalar belə, yenə də onun üçün çalışsınlar. Qısa olaraq deyə bilərəm ki, həmişə məqsəd yönlü şəkildə irəliyə və qarşımıza çıxan maniyələrdən və ya deyilən mənfi sözlərə çox da qulaq asmayaq. Öz bildiyimizi etməyək, amma ki, qıraqdakı tövsiyələrə də qulaq asaraq öz məqsədimizə uyğunluq edək bir növ. Çox sağ olun Səfiyyə xanım. Həm bugünkü görüş üçün, həm də suallara cavab verdiyiniz üçün əminəm ki, gənclərə deyəndə, yəni ən azından sizdən gənc olan məktəblilər üçün bu bir öyrənmək olacaq ki, yəni az yaşından da müəyyən bir işlər görüb karyera seçimini artıq belə deyək də, sürətləndirmək olar. Çünki belə 11-ci sinifə kimi gəlib çatıb sonra qərar vermək artıq bu dünyanın reallığı deyil, əfsuslar olsun ki. Və biz bunu nə qədər erkən yaşda etsək, məktəblilər üçün bir o qədər faydalı olar və bu ixtisaslarla artıq onlar bir könüllü fəaliyyətləri ilə məşğul olmuş olsalar, artıq bilərlər ki, özlərini bu sahədə görürlər, yoxsa yox. Ona görə çox sağ olun. Siz də belə bir şəkillərdən rol model oldunuz bugün bizim məktəblilər üçün, daha gənc nəsil üçün. Təşəkkür edirik vaxtınız üçün və yeni növbəti tədbirlərdə görüşmək ümidiylə. İnşallah, çox təşəkkürlər, hər biriniz uğurlar. Çox sağ olun, dəvətiniz üçün. Təşəkkür edirəm.